rəqiblər qarşı-qarşıya gəldi. Soba sönüb burada, siz də elə bilirsiniz ki, yemək bişir. Uğursuzluqlar yaşandı. Su çanağının içində belə bir ingredientləri saxlamaq olmaz. Burada da ki, bir hovuz yaratmışsınız. İştirakçı rəqibinin yeməyini niyə bəyənmədi? İlah xanım, mən istəyirdim yüksək bal verim, amma yemək o qədər dadsız idi ki... Haqqı tələb edən kim oldu? Söbüt ondan gərgə adam oyunlarında bir haqqını oynayar da, ədalətlə oynayar. Gərginlik. Ən anormal yemək yiyib özü 5 verir üstü. Normal yeməkli verir də, 4-5 verir. Bu həftə Ləziz Dadda.